Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Kimsə müdaxilə etsə ildırım sürətli cavab olacaq Putin. Ukraynadakı vəziyyətə kimsə kənardan müdaxilə etsə ildırım sürətli cavab olacaq. Axaraz xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin deyib. Qərb məqsədinə çatmadı Putin. Qərb keçmişin problemlərini indiki dönəmə gətirmək, Rusiya ayısını küncə sıxışdırmaq istəyirdi, lakin məqsədinə çatmadığı iqtisadi müharibəyə kütləvi hazırlıq gördülər. Axaraz xəbər verir ki, bu açıqlama ilə Rusiya prezidenti Vladimir Putin çıxış edib. Keçmişimizin problemləri həqiqətən də problemli məsələlər bütöv xalqlara, o cümlədən Qafqaz xalqlarına qarşı keçmişin ədalətsizliyi haqqında spekulyasiya edirdilər. Amma bunu heç də bizim işimizi yaxşılaşdırmaq üçün yox, keçmişin problemlərini bugünkü həyatımıza köçürmək, ölkəmizdə separatçılıq əhval-ruhiyyəsini qızışdırmaq, parçalamaq, məhv etmək üçün ediblər, Putin qeyd edib.